Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Oğlumu bezdirmişdiler. Sahil Babayev nazir təyin olunan gündən oğlumu yola vermir, onun işini gündə bir şöbəyə dəyişirdi. Bunu Qafqaz İnfo'ya açıqlamasında xalq artisti Şeyh Əbdül Mahmud Bəyov Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin onun oğlunu işdən çıxartmasına aydınlıq gətirərkən deyib. Aktyor bildirir ki, Sahil Babayevin yaxın qohumu nazirlikdə ağalıq edir. Əməkdaşların qarşısında şərt qoyur. Hər dəfə oğlumun vəzifəsini aşağı salıb. Oğlum deyir, məni elə vəzifəyə təyin edib ki, sahəm deyil. Onun qəstinə durublar. Psixoloji təzyiq göstərirlər. Lap ağını çıxardıblar. Kiçik şöbəyə təyin ediblər. Sonra da iş yerini şöbədən şöbəyə dəyişməyə başlayıblar. Orada olan münasibətlər barədə heç danışlası deyil. Hamı həmin şöbədən işdən çıxıb gedir. Nazirin yaxın qohumu var. Çobudun biridir. Şöbəyə rəhbərlik gedir. Yaxası açıq krasovka ilə işə gəlir. Deyib ki, kim xoşuma gələcək, işləyəcək, kim xoşuma gəlməyəcək, işləməyəcək. Əməkdaşların qarşısında şərt qoyur. Oğlum dedi, ya mən orada dava etməliyəm, ya da öz ərzəmlə işdən çıxmalıyam. Dedim, get ərizə yaz, çıx. Oğlum işdən çıxandan Sahil Babayev onun gedişinə münasibət də bildirməyib. Sahil Babayev məni tanıyır. Belədir də, millətin ideologiyasını, təbliğatını aparanlar və onların övladları ortalıqda qalıb hazıra nazir olanlar kef edir. Xalq artisti oğlunun işi ilə bağlı heç bir yerə müraciət etməyəcəyini vurğulayıb. Topum yox, tüfəngim yox. Neyləyim? Mən bu günə kimi heç kəsə övladlarım üçün xahiş etməmişəm. Məcbur edirlər ki, etirazımı yuxarılara deyim. Oğlum 3 dildə danışır. Mənim xidmətimin 20-30%-nə layiq olmayanların övladları nazirlikdə işləyir. Kiməsə ağız açmağı özümə layiq bilməmişəm. Kişi kimi yaşamışam. Kimdir onlar? Təsadüfən vəzifəyə gəlib, biz can qoyanda onların dədə-babaları da ortada yox idi. Soruşuram, niyə mənim oğlum nazir deyil? Amma Sahil Babayev nazirdir. Hansı xidmətlərinə görə? Onun atası ilə mən çörək kəsmişdim. Haqqı salamım var idi. Amma ora gələn gündən oğlumu gözüm çıxdıya salıb. Oradan bura, buradan ora qaçırdır. Qəsdən belə edib ki, besisin çıxıb getsin. Şeyx Əbdül Sahil Babayevdən baş verənlərlə bağlı açıqlama gözlədiyini qeyd edib. Çıxsın açıqlasın görək oğlumu niyə gözüm çıxdıya salıb. Ailə başçısı da bu zamanədə işsiz olar. İndi oğlum işsizdir. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev xalq artisti Şeyx Əbdül Mahmud Bəyevun oğlunu işdən çıxarıb.